И назад пройдем, я вам правила объясню. Bir yarım yıl oldu, aytım. Xudo xolasa katta turnir bilan kelamiz. E xudoga shukr. Mana bugun keldik. Bugun press konferensiya xudo xolasa ertaga katta turnir o'tkazamiz inshaalloh. Kelganingiz uchun rahmat. Vopros esliz, zadavayte. Kelganingiz uchun hammangizga kattakon rahmat. Barcha sportchilarga omad tilaymiz. Kus pobedit sizni. Qabulinglar. Oling. Assalomu alaykum hammaga. Qo'qonxon. Mənim birinci sualım, əvvələn bu Edil-gə. Edil, bizə hamamız biləmiz, bu Şoxasan bilən bu gəncəng Təşərgən Vizirtdən kəkən başlandı. Bunun səbəb nəmə bəldi, İbn-də şu cəngə çəkilişki və bu cəngə qatdırdı, nəmət olubdu? Əvvələn, salamu aleyküm, həmələyə. Kəkən ilə üçün gəttəki onu Ahmad. Bir ilk səfərdən beri Edil Vizirt təşərgəndi. İkələs deyən razılı bilmirgən deyə biz. Yaxşı bəyiz. Xuda xoğla sen deyək deyək bir çıraqlı bir yarıqmıncaq qumaq üçünüz. Kim də nəmət isəm olay? Kim kişili və şüldür, şüldürsün? Şü, rəhmət. Rəhmət, qəsirli bir. Kim zörlüginə əkdə qom kursat edir? Dələn, mərhəmət, savallarda davam etəmiz. Kimdə saval bol? Avliyo, şüldür tanıydı, tarnada olaqamı bilən. Bu sporçumuz hem kana kadar ağılığı kurtarmaya geldik için, oru vez kılamaya geldik için, boydan yetişki mecbur bulduk. Bunu rakibliğe hazır sporçu kıdırıştı. Ramazan Eke, saytımızda belgen intervüyünüzde, Danuval seriyası bilen şartlama kılışınız hakkında yapırgendiniz. Şu masala da mı buldu? Yaz oyları da anıq buladı de geldiniz. Avalan burası, selamun aleyküm. Hazır. وش نرسه باید چه کنترک باید چه کنترک کتاه تودی از گن چه وش اوزن وقت با چوزد و اونجا چه خازن تنوف که قلب تایر لندی وش لیگ امزد ترینر لرم زیت یعنی با او اروینگ چه کن چه از گن چه وش درم هم خدا خالصه اوزم از دلیگ دهم خازن یعنی بوده Bu ligənin çimpiyonu bugün, torqdan torq UFC ilə kəndirək qıla olədi. Yox, yox, onları ya, lütfə, təşniyə skajı, çoxu ziz avtor novostiyaq nəyə bilo, vod Mahmud Muradov tam UFC atırılayıb. Şunaxa, yox, mə vidiom pereqavory s xarovşəy ligəy, xudoxlasa, vod, skazali, nə budu gəvarit, potomu şta mogu slova perevernut i po-drugomu skazali. Mə vidiom s vidushiy ligəy pereqavory, xudoxlasa,
будут хорошие новости, и наши бойцы будут выступать в хороших лигах, вот так скажу. А Рамазан Тимиров, каждому бойцу есть свое время, не нужно спешить. Потому что пускай он опыта наберется, а туда пойдет уже готовым бойцом. У меня тоже, когда было до этого, меня спрашивали, когда в UFC, когда в UFC. Но я когда вот стремился и каждый день говорю, почему я не там, почему я не там. А когда уже расслабился, я говорю, ну, значит, время придет. Буду Узберады. И Узберды. Всему свое время. Всему свое время. Арсений Лысын, премьера Мурадов профессионал лиги сыни. Блогерлы салсалам бар ойрамыз халф көрмейпти. Қарсы келе бусын. Чемпионлык белбоғы Мурадов профессионал лигасы қарсыда. Үзер сизларга бас саволым Аббас Халака сизге. Сизни көрди, ҳаммамиз таниди ака. Ахмад ака билан битта видео қилгандингиз. Шу Қоқондаги лигада урушаман деб. Boyizni qachon ko'ramiz aka? Ya mozhno otvechu. Zana ligamiz, MMA ligamiz, professional ligamiz. Biz bu ukamiz. Shuni video shuna qildik. Yo o'zi aytadi. Xudo xolasa agar MMA ga boshlasa aytsa, bez problem. A, Odil xonaga aytdim, urushaman. Dim urushmadi. Stoykada, dim stoykasida ham urushmadi. Bo'xi yetmadi. Agar men urushsam urushmaman. Hozir ham tayyorman agar urushsa. Ajoyib savol ijob olindi. Ana endi hurmatli muxlislar, asosiy face to face nigohlar